bu gecə yuxuma gəlib. Deyən bir bacıya ver bu xəbəri. De ki, qardaşının nəşi sərilib vətən torpağına dünəndən bəri. Üzük barmağına təzə taxılıb, alqana boyanıb yazdığı məktub. Nişanlın vətən üçün qanlar axdıdıb, sonunda şəhidlik zirvəsini dadıb. Daha gəlməyəcək evinə atan, daha tutmayacaq əlindən sənin, daha gülməyəcək sözünə atan, daha üzündən öpməyəcək atan. Allah şəhidlərimizə rəhmət eləsin.